Verilmiş bərabərliyi həll edək. 8 üstü 1 çıx, kök altda x çıx 1 yazırıq. 8 üstü 1 bölünsün, 8 üstü kök altda x çıx 1. Sonra 8 üstü x, kökdə x çıx 1 t ilə əvəz edirəm. Olur 3t, üstə gəlir 8 bölü t çıx 25. Böyükdür 0. Bu cür davam edərsək, bu ifadəni ortaq mənazə gətirərsək, 3t'ni t'ye vururuz t kvadrat, 3t kvadrat, 25'i t'ye vururuz 25t, üstə gəl 8. 8 ilə 25t'nin yerini dəyişdirib işimizi rahatlaşdıraq. Əvvəlcə surətdə gördüyünüz bu ifadəni vurğulara ayıraq. Bunu kvadrat tənli şəklində yazılır. Həll edirik. Buradan diskriminant alınır. 25'in kvadratı 4 vur, 3 vur, 8. Yəni 96 bərabər 529. 529 bilirik ki 23'ün kvadratıdır. T1 T2'ni taparsak 25 ise 23 böl 2 vurulsun A, yani 2 vur 3 beraber 8, 25 çık 23, 2 böl 6, o da beraber 3'te 1. Aynı zamanda bu ifadenin ardında T beraber 0 götürsek, demek burada 3 adet aldım. T beraber 0, T beraber 8, T beraber 3'te 1. Sureti vurgulara ayıraq. Kvadrat üçgeninin vurgulara ayırması düsturuna yazırıq. 3 vurulsun T çık T1. Vur, T çıxısın, T2. T1'in yerine 3'te 1, T2'nin yerine ise 8 yazdım. İntervallar üsulü həll etsək, yəni burada T bərabər 0, T bərabər 3'te 1, T bərabər 8. Qiymət verib həll etsək, görək müsbət, mənfi, müsbət və mənfi. Bizdən 0-dan böyük olan aralığı istədiyindən biz müsbət aralıqlarını götürürük, cavab oldu. Müsbət aralıqlar. Çalışmaya davam edək. Əvəzləməni yerindən qaytaraq. Deməli 8 üstü kök altda x çıx 1 t ilə əvəz eləmişdik. İndi 8 kök altda x çıx 1 bərabər 0. Bilirik ki, bu ifadə cavabı 0 olanmaq boş çoxluq. Aydın məsələdir ki, x ədədi 1-dən böyük olmalı. Əziz tələbələr, bu çalışmaya diqqət edə bilirik ki, kök altı ifadə x çıx 1 böyük olur, böyük bərabər olur 0-dan. Burada x böyük bərabər 1-dən. Deməli x-a biz 0 və 3'də 1 qiymətini verə bilmərik. Buradan x bərabər 800 x çıx 1'ə, amma 8 qiymətini verə bilərik. 800 x çıx 1 bərabər 800 1. Burada 8'lər gedir. Kökdə x çıx 1 bərabərdir 1. X bərabərdir 2. Deməli bizim cavabımız 2-dən müsbət. Verilmiş təmliyi həll edək. Hasil 0'a bərabər olması üçün vurğuların hər biri 0 olmalı. Yəni bu vuruq və bu vuruq ayarı 0 olur. x çıx 3 bölü x çıx 4 bərabər 0. Bunu həll etsək, bilirik ki, kəsirin qiyməti 0 olması üçün surət 0'a bərabər olmalıdır. x çıx 3 bərabər 0. X bərabər 0 üstə gəl 3, x bərabərdir 3. Aydın məsələ ki, bu tənlikdə məxrəc 0-dan fərqli olmalı. Məxrəc x çıx 4 olduğunda x çıx 4 fərqlidir 0, x fərqlidir 0 üstə gəl 4, yəni 4. Loqaritmik ifadəni həll edək. Loqaritm 3x çıx 11 7 əsasına bərabərdir 0'dırsa, buradan 3x çıx 11 bərabər 7 üstü 0. Üzülü sayına sənələ. 7 üstü 0'da 1 etdiyindən 3x çıx 11 bərabər 1. 1'in üzərinə 11 gəldik, cavab 12. 3x bərabər 12, x bərabər 12 böl 3, 4. Burada x fərqlidir 4 almışdıq cavabı. Deməli, tənliyə 4 qiymətini verə bilmədik. Aydın məsələdir ki, bu ifadədə 0'dan böyük olmalıdır. Bunu bu ifadə çalışmada həll eləməyin mənası yoxdur. Çünki artıq cavabı boş çoxluq almışıq. Amma yenə də bunu bilməyiniz məsləhətdir ki, nə cür tənliyi olur olsun, loqaritmanın və o içərisindəki o bu hissə həmişə 0'dan böyük olmalıdır. Buradan 3x böyük 11, x böyük 11 bölü x böyük 3 tam üstə 2. Aydın məsələdir ki, burada köklərdən x 3 tam üstə 2-dən böyükdürsə, deməli 3 qiymətini də ala bilməz. Bizim cavabımız olduğu boş çoxlu. Verilmiş tənliklər sistemindən x üstə gəl y tapaq. 256'nı yazıram 2 üstü 8. Burada isə bərabərdir ln loqaritm 10 üstü 8. 10'luq loqaritm 10 üstü 8. Burada da 8'i getiririk bura. Olur 8 loqaritm 10. Dikkat edin əzizlərdə. Bu 8 bunun üzərindən birbaşa bura keçəməz. Bu loqaritmin üzərindən keçir. Olur 8 loqaritm 10. Loqaritm 10'da 1 olduğundan bu eləyir ln 8. Bunu bildik.
2'ni də y-in üzərinə gətirirəm, olur 2 elin y-in kvadratı. Vuranda üstlər toplanılır. Bilirik ki 4 2'nin kvadratı. 2'nin üzərində x üstəgəl 2y kvadrat bərabər olur 8'e. Bunu burada yazdık. Burada ise elin x vurulsun y-in kvadratı. Yəni bu 2 bunun üzərinə gəldikdə toplanmanı vurmaya çevirmədən istifadə edərək x y kvadratını vururuq. O da bərabərdir elin 8. Hər səbəb bunun arxasında yazdım ki, lövhədə çox yer tutduğundan narahatçılıq yaratmaz. Qısa şəkildə sizə izah edim. Aydın məsələdir, burada 2'lər gedir, qalır x üstəgəl y kvadrat bərabər 8 yazdıq bura. Burada elmlər gedir, qalır x y kvadrat bərabərdir 8. Yəni burada da 2'lər getdi ki, işimiz rahatlaşsın. Çalışmaya devam edelim. Tenlikler sistemi həll edelim. Y kvadrat bərabər 8 bölü x. Buradan yazdım bunu. Bu y kvadratı, bu qiyməti getir bax bunun yerine yazırım. Olur 2 vurulsun 8 bölü x. Ve burada devam edelim. X üstəgəl 2 vur 8 bölü x bərabər 8. 2'ye vurdu 8'e 16. Ve her tarafı da x'e vursa. Bu olur x kvadratı. X da gelir. Burada qalır 16. Bu ise olur 8x. 8x'i keçirsək bərabərliyin sol tərəfinə. X kvadrat 8x üstəgəl 16 bərabər 0. Bu da bilirik ki 2 çıx 4'ün kvadratı düsturdur. Bərabər 0. X bərabərdir 4. X 4 olduğundan x'in yerine 4 yazıram. Olur 8 bölü 4. 2. Y kvadrat 2. Y bərabər müsbət mənfi kökdəyik. Şərtə baxın. Daha doğrusu çalışmaya. Bilirik ki burada x ve y sıfırdan böyük olmalı. Bunu burada qeyd etmişəm. X, y müsbət olduğundan demək mənfi kökdəkini cavabı götürəməyəm. Cavabı götürəm müsbət kökdəyik. X üstəgəl y olur 4 üstəgəl kökdəyik. Çünki x'in qiymətini 4 almışıq. Y-in qiymətini isə kökdə 2 almışıq. Bizim cavabımız 4 üstəgəl kökdə 2. X'in hansı qiymətində verilmiş ədədlər həndəs silsilə əmələ gətirir? Bilirik ki, həndəsi silsilənin hədləri B1, B2, B3. Deməli, bu B1, B2, B3 olur. Həndəs silsilədə hədlərin xəssələrinə əsasən B1 vur B3 bərabər B2'nin kvadratı. B1'in yerine yazıram 2x çıx 6, yazıram B1'in yerine. B3'in yerine yazıram 2 üstü x'i. Bərabər B2'nin de yerine, yani 2x çıx 4'ü, yani bu B2'nin yerine yazıram. Oldu B2'nin kvadratı, 2x çıx 4'ün kvadratı. 2 üstü x çıx 4'ün kvadratı. 2 üstü x t ilə əvəz edirəm. T çıx 6 vur t bərabər t çıx 4'ün kvadratı. Bu təmliyi həll edək. T'ni t'ye, 6'ını da t'ye vururum, olur t kvadrat çıx 6 bərabər. Bunu da düstur kimi atsaq olur t kvadrat çıx 8 t üstəgəl 16. Aydın məsələsi burada. T kvadratları islah olacaq. 8 t'nin bərabərliyi sol tərəfinə keçirdirəm. Keçəndə işarə dəyişib. Mənfi 6 üstəgəl 8 t bərabər 16. 2 t bərabərdir 16. T bərabər 8. Əvəzləməyə qaytaraq. 2 üstü x t ilə əvəz etmişdim. O da 2 üstü x bərabərdir 8. Yəni bu ifadə x bərabərdir 3. Çünki 8 2'nin kubudur. Bunun cavabı 3. Növbət çalışmayın. Verilmiş tənliyi həll edək. Bilirik ki, x üstəgəl 22 və x üstəgəl 4 sıfırdan böyük olmalıdır. Demək burada x böyük mənfi 22. Burada isə x böyük mənfi 4. Yəni 0 çıx 4 mənfi 4. Tənliyə davam edək. Toplamanı vurmaya çevirək. Loqarifm 3 əsasında x üstəgəl 22 vururuq x üstəgəl 4'e 5 qaldı yerində. Buradan alınır ki, bu ifadə bərabər 3'ün üzərində 5. Yəni bu formada əzbərlədir. Yəni 3'ün üzərində 5. 3'ün üzərində 5 bilirik 240 üstün. Verilmiş ifadədə mötərəzəni vurub asdıqda x'i vuruq x'a x kvadrat, x'i 4'ə 4x, 22'ni x'e 22x, 22'ni ise 4'ə vurduqda 88 bərabər 3 üstü 5 yəni 240. 240'sı bərabər sol tərəfinə keçirsək 88'dən 240 çıxır. Olur mənfi 155. Bu kvadrat tənliyi həll etsək alaraq cavabı x1 bərabər 5, x2 bərabər mənfi 31. Viyyət teoreminə əsasən 5 dəfə 31 155, yəni mənfi 150. 5'in üzərinə mənfi 31 gəldikdə mənfi 26, yəni bu ifadənin əksi. Şərtlər verilməyinə baxırıq ki, mənfi 31 mənfi 22'dən və ya mənfi 4'dən böyük deyil. 5 isə bu şərtləri ödədiyindən cavab edir 5. Verilmiş tənliyi həll edək. Baxıram ki, 4'ü 2'nin kvadratı yaza bilərəm, 8'də 2'nin kubu yaza bilərəm.
Burada gerek əsasları eyniləşdirək, yəni bu ifadədə əsasları eyniləşdirək ki, vurmadan istifadə edə bilək. Bilirik ki, loqaritmdə x-in məsələn üstü qüvvəti bu 2-nin qüvvətinə və ya burada x-in qüvvəti bu 2-nin qüvvətinə bölünə bilər. 1-i bölürəm 2-yə yazıram x-in üzərində 2-də 1. 1-i 3-ə bölüb burada 3-də 1 x-in üzərində yazmaq olar. Əziz tələbələr, burada bir şey qarışdırmayın ki, 1-i 2-yə bölüb səhvən bu 2-nin üzərinə, yəni əsasın üzərinə yazmayın. Deyə yanlış figurdur, yanlış üsuldur. Toplamanı vurmaya çevirək. Loqaritm 2 əsasında x vur, x-dır 2-də 1 vur, x-dır 3-də 1. Bu vuruldu. 11 yerində qaldı. X-in üstləri bilirik ki, vurulduqda, əsaslar eyni olduqda toplanır. 1 üstəgəl 2-də 1, üstəgəl 3-də 1. O da bərabər 2-nin üzərində 11. Bunu yazdık. Topladıqda bunu olur 6-da 11. X üstə 6-da 11 bərabər 2 üstə 11. Bunu 6-da 1 vur 11 kimi yaza bilər. Çünki 6-da 1 11-ə vurduqda cavab 6-da 11 edir. Gördüm ki, bunun üzərində 11 var. Bu ifadəni buna uyğunlaşdırır. Burada 11-lər geçsə və yaxud hər tərəfdən 11-in dərəcədən kök alsa, qalır x üstə 6-da 1 bərabər 2. Çalışmaya davam edir. Tənliyi həll etmək üçün x-in dərəcəsi 1 olmalıdır. X-in dərəcəsi görür 6-da 1. Bunu 1 eləmək üçün 6-da 1-i tərsinə, yəni 6-ya vurmaq lazımdır. Hər iki tərəfin üzərində 6 yazdım. Yəni 6-nın üzərindən qüvvətə yüksəltdim. 6 ilə 6 ixtisar getdi. Qaldı x-in üstü 1 bərabər 2 üstə 6. 2 üstə 6 da 64. Kök haqqda loqaritm 3 əsasını x-i t ilə əvəz edirik. Aydın məsələdir ki, tənliyi həll etməmişdən qabaq. Baxaq ki, bu ifadə bilirik ki, kök altı ifadə sıfırdan böyük bərabər olmalıdır. Bunu həll edək. Bu oldu. Loqaritm 3 əsasında x böyük bərabər 0, x böyük bərabər 3 üstü 0, 3 üstü 0-dan 1, x böyük bərabər 1. Bunu tapdıq. Və x eyni zamanda 0-dan böyük olmalıdır. X 1-dən böyük bərabərdirsə, deməli 0-dan böyükdür. T ilə əvəzləməyə davam etdirək. Bu ifadə oldu T. Deməli, bu bir ifadə kök altı ifadə olmadığında olur T-nin kvadratı. Olur T çıx 4-də 1 bərabər T kvadrat. Bunu yazdık. Hər tərəfi 4-ə vuruq kəsirdən qutaraq. Olur 4T kvadrat. 4-də 1 4-ə vurduqda ixtisar gedir qalır 1 bərabər 4T kvadrat. Tənliyə davam edək. 4T kvadrat 4T ilə mənfi 1 isə keçirdək bərabərin sol tərəfinə, sağ tərəfinə bərabər 0 yazaq. Deməli, keçdikdə olur mənfi 4D, mənfi 1 isə keçir olur müsbət 1. Bu ifadəsi olur 2T çıx 1-in kvadratı bərabər 0. Burada kvadratlar getdikdə, bəzən uşaqlar burada saşar. Burada kvadrat yazıram, kvadratlar getdi. Qalır 2T çıx 1 bərabər 0. Buradan T alınır müsbət 2-dədir. Deməli, loqaritm kök haqqda loqaritm 3 əsasında x bərabər 2-dədir. Hər tərəfə kvadratı yüksəltsək, bu ifadənin kvadratı bərabər 2-də 1-in kvadratı, yəni 4-də 1. Yəni bu çalışmanın davamı bu. X bərabərdir 3 4-də 1. Bu oldu 4-cü dərəcədən 3 üstü 1. Deməli, bizim cavabımız x bərabər 4-cü dərəcədən 3 üstü 1. Növbəti çalışma. 2 kosinüs kvadratı x çıx 1 bərabərdir kökləyik. Biz bilirik ki, bu ifadə kosinüs 2x-dir. Trigonometriyada belə bir düstur var. Kök haqqda 2 isə olur 2 üstü 2-də 1. 2-lər getdi, qaldı kosinüs 2x bərabər 2-də 1. Yəni, baxın əzizlərə, biraz işi üzrə rahatlaşdırmasın, belə yaza bilərəm. Bu bir növ qaralama yazıdır. Yəni, riyaziyyatda bu formada biz, yəni dəftərdə yazanlar xəttləmirik. Sizin rahat başa düşməyiniz üçün bunları xəttləyirəm. Deməli, kosinüs 2x bərabərdir 2-də 1. Bilirik ki, kosinüs 2-də 1 60 dərəcədə, yəni pi bölgüsüdə. Düstura əsasən olur 2x bərabər. Müsbət mənfi pi bölgüsü üstə gəlir 2pi-in. Və hər tərəfi 2-yə böldükdə, pi bölgüsü 2-yə bölünür pi bölü 6. Bunu isə 2-yə böldükdə pi-in. Deməli, x bərabər müsbət mənfi pi bölü 6 üstə gəlir 2pi-in. Verilmiş tənliyi həll edək. 4 üstü sinüs x vur kosinüs x bərabər kökdəyik. Bilirik ki, 4 bərabər 2-in kvadratıdır. Kök haqqda 2 isə 2 üstü 2-də 1. 2 sinüs x kosinüs x bu ifadə bizə sinüs 2x düsturunu verir. Trigonometriyada belə bir düstur var. Burada 2-lər getdi. Qaldı sinüs 2x bərabərdir 2-də 1. Sinüs 2x də bilirik ki, 2-də 1 30 dərəcədə pi bölü 6 qalır. Düstura əsasən 2x bərabər mənfi 1 üstün pi bölü 6 üstə gəlir pi-in. Və hər tərəfi 2-yə böldükdə, pi bölü 6-nı 2-yə böldükdə, 2 yəni gedir məxrəcdə pi bölü 12, bu ifadəni 2-yə böldükdə pi bölü 2-in. Deməli, x bərabər mənfi 1 üstün vur pi bölü 12 üstə gəlir pi bölü 2-in. Aydın məsələdir ki, n tam ədəddir. Növbət təmin.
K'nın hansı qiymətində bu tənliyin yeganə kökü var. 2'də 1 gətirirəm K2'nin üzərinə. Loqaritmik əsasında x üstə gəlir 2'ni gətirirəm bərabərliyin sağ tərəfinə. Burada loqaritmik üstələr gedir. Qalır K2 üstə 2'də 1, yəni kökdə K2. Bərabər x üstə gəlir 2. Hər tərəfi kvadrata yüksəlsə, yəni əziz tərəfi bu formada hər tərəfi kvadrata yüksəldirəm. Burada kvadrat kökü apardı. Kx bərabər x kvadrat üstə gəlir 4x üstə gəlir 4. Kx'i keçirdirəm bərabərliyin sağ tərəfinə və burada isə bərabər 0 yazıram. Olur x kvadrat üstə gəlir 4x çıx kx üstə gəlir 4 bərabər 0. Bu ikisindən x ortaq vurub çıxardıram, olur 4 çıx kx. Deməli, bu tənliyin yeganə kök olması üçün diskriminant 0'a bərabər olmalıdır. Diskriminant da bilir ki, b kvadrat çıx 4 adır. A 1'dir, yəni x kvadratının yanındakı rəqəm. B x'in yanındakı rəqəmdir, yəni ifadədir 4 çıx c isə 4. Burada qeyd elədik. Oldu b kvadrat, yəni 4 çıx k kvadrat çıx 4 vur a vur b. 4 vur 1 vur 4. 4 dəfə 4 16. 16'nı getirdirəm. Mənfi 16'nı getirdirəm bərabərliyin sağ tərəfinə müsbət 16. Buradan 4 çıx k bərabər müsbət mənfi 4. Çünki müsbət 4'ün də kvadratı 16 edir, mənfi 4'ün də kvadratı müsbət 16 edir. Burada bir dəfə yazıram 4 çıx k bərabər müsbət 4. Buradan k bərabər 0. Bir dəfə 4 çıx k bərabər mənfi 4 yazıram. Buradan da k bərabər 8. Aydın məsələ ki, k 0 olmaz. Niyə? K 0 olsa k bölü x 0 olacaq. Loqaritmdə isə burada 0 olmaz. Çünki 0 olsa mənası olmaz. Deməli cavabımız k bərabərdir 8. Baxırıq ki, burada 3'ün üzərində 2 çıx x-dir. Burada isə məxrəcdə 3 2 çıx 2 olar. Bunu 2 çıx x edərsək, üzəri mənfi olur və bu ifadə çıxar surətən. Onu qıraqda bir də izah edim. Yəni 1 bölü 3'ün üstü 2 çıx 2 bərabər 1 bölü 3'ün üstü 2 çıx x. Bu ifadədə bərabər 3 üstü 2 çıx x. Olur 10 vurulsun 3 üstü 2 çıx x. Çıx 3 üstü 2 çıx x bərabər 3-cü dərəcədən 3. 3 üstü 2 çıx x'i t ilə əvəz edirəm. Olur 10 vur t çıx 1 t. 10 t'dən 1 t çıxan 9 t. 9'dan kök 3 çıxır. T isə kökün içərisində qalır. 3-cü dərəcədən 3 də yerində qalır. Bu 3'ü göndərirəm məxrəcə. Yəni bu 3-cü dərəcədən 3'ü bölürəm 3'ə. Bilirik ki, bu 3'ün üstü 3'də 1'dir. Yazdıq bura 3 üstü 3'də 1. Məxrəcdə isə bu 3, yəni 3 üstü 1. Böləndə, əsaslar eyni olanda üstlər çıxılır. 3'də 1'dən çıxıram 1'i. Bunun arxasında yazdım ki, işimiz rahatlaşsın. 3'də 1'dən 1 çıxdım. Yəni 3'də 1 çıx 3'də elədi, mənfi 3'də 2. Yəni kök haqqda t bərabər 3'dür, mənfi 3'də 2'yə. Çalışmaya davam edəcək. Əvəzləməni yerinə qaytaram. T'nin yerinə 3'də 2 çıx x'i gətirdim. Burada kökün dərəcəsi 2 olduğundan dərəcə gedir 2 çıx x'in məxrəcinə. O 3'ün üzərində 2 çıx x bölü 2. Burada 2'min. 3'dür mənfi 3'də 2 isə qaldı. Burada 3'lər getdi. Qaldı 2 çıx x bölü 2 bərabər mənfi 3'də 2. Bu tənasüb kimi həll edir. Əziz tələbələr, diqqət edin. Burada mənfini ya 3'ə verməliyik, ya da 2'yə verməliyik. İkisində də olmaz. 2 dənə mənfi olsaydı, elə mənfilər ixtisar gedərdi, müsbət olardı. Deməli, daha doğrusu mənfilər bölünərdi, müsbət olardı. 3'ü mənfi götürdüm. 2'ni vurdum mənfi 3'ə, mənfi 6. Mənfi x'i vurdum, mənfi 3'ə, elədim müsbət x bərabər. Bu 2'ni də bu 2'yə vurdum 4. 6'nı keçirdən bərabərliyin sağ tərəfinə 4 üstə gəl 6, 10. 10 da 3'ə böldükdə cavab 3 tam 3'də 1. Verilmiş bərabərsliyi həll edik. 2 üstü x üstə gəl 2 bölü x, üstə gəl 4 üstü 1 bölü x böyük bərabərdir 6. Bu kəsri hissələrə ayıraq olur 2'nin üzərində x bölü x üstə gəl 2 bölü x ayırdı. Üstə gəl 4 də bilirik ki 2'nin kvadratı. 2'nin üstündə 2 vur 1 bölü x. X'i x'ə böldükdə 1 üstə gəl 2 bölü x. Əsasın üzərində toplama olduqda bu formada yaza bilərik. Çünki məsələn A-nın üzərində m üstə gəl n bərabər A üstə m vur A üstə n. Buna əsaslanıb bu ifadəni bu formada yazır. 2'ni də 1 bölü x'ə vurduqda olur 2 bölü x. 6'nı isə yerində saxladı. 2 üstü 2 bölü t'dən əvəz edirəm olur 2 vur t, 2 üstə gəl t, böyük bərabər 6. 3 t böyük bərabər 6, t böyük bərabər 2, 6'nı böldüm 3'ə 2. Əvəzləməni qaytaraq. 2 üstü 2 bölü x. Yəni t'nin yerinə 2 üstü 2 bölü x.
böyükdür. Bu 2'ni isə 2'nin üzərində 1 yazdım. 2 ilə etdi. Qaldı 2 bölü x bərabərdir. Böyük bərabərdir 1. Biri bərabərliyin sol tərəfinə keçirib ortaq məxrəc etmişsə, yəni birin məxrəci 1'dir. Bunu vuruq x-ə, olur 2 çıx x bölü x. 2 çıx x bölü x böyük bərabər 0. 2 çıx x-i 2 çıx 2 yazdıq ki, işimiz rahat olsun. Mənfi qarşıya çıxdıqda hər tərəfi də mənfiyə vurduq və yaxud əli başdan hər tərəfi mənfiyə vurub, mənfi 1'ə vurub bu işarəni də dəyişib kiçik bərabər etdik. Burada nə anlayır ki, bərabərsizlik həll etsə 2 çıx 2 bərabər 0, x bərabər 2. Aydın məsələ ki, məxrəc bərabər 0 olmur, məxrəclər fərqində 0 yazır. İnterval qursak 0 oldu, müsbət, mənfi, müsbət. Bizdən 0-dan kiçik bərabər olan aralığı istədiyindən cavabı 0-2 aralığını götürür, yəni mənfi aralığını götürür. Burada bilir ki, 0 qiymətini alınır. Və bərabərsizlikdə isə bizdən istəyir ki, neçə tam həlli var, yəni bu ifadənin neçə tam həlli var. Bu aralıqdakı tam həlli isə 0, 1, 2'dir. 0 aid olmadığından cavabımız 1, 2, yəni 2 tam həlli var. Növbəti tənliyə baxaq. Loqaritm 9 əsasında x üstəgəl 12 bərabər loqaritm x əsasında 1'i bölürəm bu ifadəyə. 9'u yazdım 3'ün kvadratı. Burada bu ifadənin üstü buna böldüyündən 1'i bölürəm 2'yə, 2'də 1 yazıram x üstəgəl 12'nin üstündən. Bərabərliyin sağ tərəfində x ilə 3'ün yerini dəyişdikdə loqaritmi sürətə çıxır. Burada yenə, daha doğrusu burada 3 qalmışdı. Loqaritm üstlər getdi. Bu ifadənin üzərində 2'də 1 olduğu, yəni kökatda x üstəgəl 12 olur. Bərabərdir x-ə. Hər iki tərəfi kvadrata yüksəldirik, yəni bu formada kvadrata yüksəldirik. Kvadrat kökü apardı. X üstəgəl 12 bərabər x kvadrat. X və 12'ni bərabərliyin sağ tərəfinə keçirir. X kvadrat çıx x çıx 12 bərabər 0. Bu ifadəni həll etsək x1 bərabər mənfi x2 bərabər 4 alaraq. Aydın məsələdir ki, x mənfi olsa ifadənin mənası olmur. Çünki loqaritmdə bu ifadə 0-dan böyük olmalıdır. Deməli cavab müsbət. Bizim cavabımız 4 olmalıdır.